Fransa prezidenti Emmanuel Macron Nikol Paşinyan'dan narazı qalıb. Yeni Sabahs Ermənistanın Qraparaq qəzetinə istinadən xəbər verir ki, noyabrın 10-da Ermənistanın kapitulyasiya aktını imzalanmasından bir neçə gün sonra Macron erməni diasporunun üzvləri ilə görüşüb. Macron baş nazir Nikol Paşinyanın Qarabağ müharibəsi dövründə hərəkətlərindən narazı qalıb. Macron müharibənin gedişində bir neçə dəfə Macrona zəng etdiyini, ona öz yardımını təklif etdiyini, SMS yazdığını söyləyib. Macron Paşinyanın ona dərhal cavab verdiyini söyləsə də, baş nazirin bir dəfə də olsun onunla öz təşəbbüsü ilə əlaqə yaratmadığını, yardım istəmədiyini vurğulayıb deyə qəzet yazır. Modernaz'ın yazdığına görə, Macron 10 noyabr kapitulyasiya aktının imzalanmasından nə əvvəl, nə də sonra Paşinyanın onunla danışmamasından da hiddətlənib. Sizcə bu situasiyada Fransa özünü necə aparmalıdır? Minsk qrupunda qalaraq danışıqlar prosesini dəstəkləməli, yaxud Minsk qrupundan çıxaraq Qarabağ müstəqilliyinin tanınmasını dəstəkləməlidir deyə o icma üzvlərinə sual edib.